isti çay, yenə də bağ havası. Bugün hər doğrudan əsl bağ havasıdır. Qonaqları rahatlıqla qarşılayıb yola salacağım. Amma bağdırsa, bağda bağdır da. Bağda mütləq iş güc var. Amma istəyirəm bu dəfə qonaqların xətirinə dəyməyək. Ədalətli şəkildə işi, yəni ki, bölək. Mən istəyirəm yazım, qəşək bir püşk ataq. Elə üç işi ancaq çatdıracağıq da biz. Hərdən qonaqlar qorxur ki, görəsən bağda bizə nə tapşıracaqlar, nə olacaq, nə olmayacaq. Amma mən qeyd edeyim, görüm kimə nə tapşıracaq. Cəmi 3 iş var. Aha, deyəsən qonaqlar gəldiyə səs gəlir. Ay, nə gözəl qonaqlarım gəlir. Bu nədir? Mənə bunu sırıtdırdı. Xoş gördük. Ay, çəkin. Ərə getmirsən, xəbərim yoxdur. Ay, görüşməmişdən deyirəm sənə. Keçən səfərdən mənə ki, yorğan sırıtdırırdın ha burada. Mən axı dözüm sırayıb gətirmişəm ki, sən Allah mənə bugün iş tapışırmayasın. Sən xahiş edirəm, döşək gətirərdin də, çünki mənim döşəyimə... Ayda bugün də döşək elətdirərdin. Havaldı sənə, xoş gəlmişsən. Rəvan, xoş gəlmişsən. Ama olsa sənə qədər eləm almırlar. Sən niyə əli boş gəlmişsən? Birazdan dolar da yəni. Nədir? Geçən dəfə mənə təzikim qalxmışdı. Ölümüş deyə bağda, valla. Ama sənə deyim ki, Şəbinəm gələndə deyilə bir yıxılmışdım mən. Səhv eləmirəm sən. Bu günləri hadisə ilə başladım. Gəlin, görüm, mən sizə... Siz heç narahat olmayın. Ay, bala, mən sizə iş tapacağım. Çay dəmləyəcəm. Hə, samovar? Hə, samovar. Məhəbbət yazmışdı orada. Yox, samovar idi. Məhəbbətlə dəmlə. Hə, İfa, elə mənim ki, elə bu. Elə mənim ki, oxumadım. Qoca, sən görüm, sən da biri qalıb, onu da səhə verəcəm. Bakın, sən dedin məhəbbətdir. Sən işin bax, bacı. Mən dedim məhəbbətdir. Məhəbbətlə məhəbbətdə bir yerdə yemək bişirəcəsiniz. Məhəbbət kimdir? Qulaqası, Türkan elə bilirdi ki, elə yorğanı gətirməklə iş bitir. Bacı, sən... Yox, bəlkə qalmağa gəlim, zaman yorğanı da gətirir. Gəl, belə eləyək, sən məndən gedək mətbəxə. Sən get samavara. Saxlanıb, axı sənə gülmək yaraşır, ağlama.
deyə O sənə xəyanət etdi deyə Dərdindən ölənlər çoxdur Üzüləcək heç bir şey yoxdur Ağlamı qəlbim getdi deyə O sənə xəyanət etdi deyə Dərdindən ölənlər çoxdur Üzüləcək heç bir şey yoxdur Elə şey götür, yeməkdən zaddan içəridə pişir də, bu nədir dona dona dona, həmişə mənim bəxtimə samavar düşünür. Bunlara mən çayı dəmlənməmiş də belə bilərəm də, nə biləcəklər, mən burada neyin edirəm, nə oyun çıxardıram. Qarınları ağrıcaq almışsın, birazdan aləm dəyəcək bir-birinə. Darıxma, mən sizin başınıza bir dənə oyun açım ki, ya. Darıxma. Nə soruş, nə də mən deyim, kaş belə olmazdı. İkimizdə də var günah, kimdə çox, kimdə azdı. Bizə indi nə fərqi var? Keçən keçib, olan oldu Biz inandığımız bu eşq ən axırda yalan oldu Dedilər gələcək yenə səni gözlədim O gedən getdin Nə üçün bu hekayəmiz belə ən gözəl yerdə bitdi Çətin oldu unutmağım Asan olsa da heç unutmazdım Yaşadığım acı günlərə nə də illərə Qayıtmazdım Dönə-dönə sənə nə qədər dedim Ayrılmam Dinə dişə salıb ikimizi sonra sarsılma Mənə olan olub canım yanıb onsuz geçdi Nə olsa yenə sevirəm səni hər halınla Dönə-dönə sənə nə qədər dedim Ayrılmam Dişə salıb ikimizi sonra sarsılma Mənə olan olub canım yanıb onsuz geçdi Nə olsa yenə sevirəm səni hər halınla Səni gözlədim, o gedən getdin Nə üçün bu hekayəmiz belə ən gözəl yerdə bitdi Çətin oldu unutmağım, asan olsa da heç unutmazdım Yaşadığım acı günlərə, nə də illərə qayıtmazdım Dönə-dönə sənə nə qədər dedim ayrılmam Dinə dişə salıb ikimizi sonra sarsılma Mənə olan olub canım yanıb onsuz geçdi Nə olsa yenə sevirəm səni hər halınla Dönə-dönə sənə nə qədər dedim ayrılma Dinə dişə salıb ikimizi sonra sarsılma Olub canım yanıb onsuz geçdi Nə olsa yenə sevirəm səni hər halınla Ay Türkan, hazırda görüm neyinirsən? Yoruldum ey mən Nə yorulursan, nə tez yoruldun? Bu əraqdan iş görür əslində Nə iş gördürdük ki sənə səni yoruldun? Bugün yaşayan bir, belə deyim də, toyuqla Qəşən bir şey hazırlayacağım, bu indi Asan olar da, yəni elə çətin iş olmaz Görəcəksiz də Bişirərdim burada deyim ki Qəşən tabada
aş dəmliyərdin. Onu Novruz bayramında eləyərik. Hə? Hə, Novruz bayramı. Sən də oradan görəndə belə kənardan iş görənə oxşamırsan, amma səni görəndə iş gördürmək istəyirəm. Amma əvvəl mən elə yaxşı işlər görürdüm ki, sonradan da bu sənətdə olandan sonra vaxtım olmadı. Həm də iki çox yorğunçuluqdur həddindən artıq. Ona görə məcburiyyətdən mən iş görmürəm. Evdə anam eləyir, bir də balaca. Hə, ananla bir yerdə yaşayırsan. Mama, papa, bacım. Bir yerdə yaşayır. Bacı, sən yeni ev də aldın, məni qonaq çağırmadın. Gələcəksən inşallah. Mən istəyirəm ki, bağ eləyim ki, qəşəng bağda rahatçılıq olsun da. Hamısı əhd eləyir ki, ev eləyim, ev alandan sonra da bağ. Bacı, evə çağır, sonra bağa çağır. Bizdə biraz külfət çoxdur da, gedişdi, gəlişdi. Hə, biraz yəni ki, həm mənim anam çox həddindən artıq dərəcədə o qədər, nə deyirlər, onu təmizkar da, mən onu bilirəm ki, sonra bir ay bizim ev yığışdırılmalıdır. Ona görəm, öz canımın dərdindən yox, bacımın dərdindən istəyirəm ki, bağalım ki, böyük olsun. Bacının niyə? Ondan sonra, bir bacıma yığışdıracaq da evi. Demirəm, mən elə. Mamanın adı nədir? Laçın xanım. Laçın xanım, biz gələk ora, mən o evi Türkana təmizlətdirməsəm, mən deyiləm. Allah! Orada elə deri toz soranı verəcəm. Əslində, yorulmasam eləyər, amma prosto işlərimiz o qədər gec bitir ki, ona görə mən məcburiyyətdən gəlirəm, elə ancaq yatıram. Amma doğrudan Türkan, mən sənə fikir verirəm. Bütün günü işdəsən, ya tədbirdəsən, ya fotosesiyadasən, nəsə bir özün üçün bir məşğuliyyət tapırsan. Əslində, bir günün boş olan kimi Mikail mənə deyir ki, olar, sizə qonaq gəlmək. Gəl, bacı, soyuqdan bir tərə olmaz. Siz məni yəkçədə doldurursunuz. Bəyəxtən mən ölmüşəm iş görməkdən, dedim bəlkə köməniz. Sən də əlinə nəsə yiyək. Gəl, bura Şəbnəm, gəl, öz eləyəcək. Hə, bir günün boş olan kimi Mikail yığır mənə. Gəl, gəl, gedək fotosesiyaya, gəl, gedək filan şey. Bəlkə də mənim özümə qalsa, valla yıxılıb yatarım, mən yatmaq elə sevirəm. Türkan, əslində fikir vermişəm, indi maşallah qızlar bir-birlərindən ya dostluq eləyirlər sənətdə olan, ya da düşmənçilik eləyirlər. Sizdə necədir vəziyyət? Mən necə şov biznesində dostluq elədiyim xanım yoxdur, bir Şəbnəmdən başqa. Belə də ki, yəni ki, fikrim də yoxdur. Çünki doğrudan son zamanlar görürəm ki, hamı mənə belə göstəyirsiniz ki, ulduzluq xəstəliyinə. Amma son zamanlar görürəm ki, bir neçəsi ulduzluq xəstəliyinə tutulubdur. Mənə elə qərar ehtiyac yoxdur. Tamaşaçı sevir sadəliyi, tamaşaçı sevir ki, onu ilə belə nətər deyim, evdə nətərsən, səmimi, helə ol. Türkanın sözündə bir həqiqət var ki, bir çox verilişlərdə onu deyib ki, dost ancaq ailən olmalıdır. Anan, bacın, bu qədər. Bizim də vaxtı ilə çox dostlarımız olubdur. Elə mən onu deyəcəkdim. Yəni, düzəlməyən adam düzəlmir. Bax, diqqət elədim, Pərviz bir neçə xanımlarla duet ifa elədi. Mən artıq Pərvizi qəbulanmışam. Yəni, bu insan da elədi. İş birliyiniz davam edir. İş birliyimiz davam edir. Onun heç nə adiyyəti yoxdur. Çünki biz ailələrinə çörə yaparıq da, ailələrimizə. Ona görə mən nə deyə bilmərəm ki, mən Pərviz oxudu kimdən sana ifa eləyə bilmərəm o ilə falan. İstəmərəm, çünki biz çörə qazanırıq axı da. Biz özümüz tək deyilik. Tək olsaq, hə, bizim ailələrimiz var. Müəyyən, məsəl üçün, işlər var ki, onları görmək üçün mütləq şəkildə işləmək lazımdır. Bir də efir vasitəsi ilə bu, mən bildirmək istəyirəm ki, bu yaxınlarda bir neçə söhbətlər eşitdim. Ancaq mənim haqqımda, mənim icazəm olmadan kim gəldi, nə gəldi, özlər bilirlər, danışırlar. Mən icazə verməm üçün mənim haqqımda danışmağa. Ehtiyac yoxdur ki, çıxasan hər efirdə, ay anam, bacım, çıxırsan hər efirdə, başlayırsan mənim haqqımda danışmağa. Day, qutar bu mövzuları, day, başqa işlə məşğul. Bilmədim mən səhbət kimədir. O özü bilir o kimədir. Mən danışmıram. Mən danışsam, hə, o aləm deyəcək. Boy, yemək yanacaq. Demirəm, demirəm, elə bilirsiniz ki, demirəm. Onda gəl sözünü bir musiqi ilə de mətbəxtə. Hə, hansısa ən gözəli musiqi ilə. Mən də bunu sobaya hazırlayım. Ceyrana bax, ceyrana, ceyrana, mən başına fırlana, fırlana, gəl gözəlim nazlana, nazlana, gedək bağa, heyrana, heyrana, ceyrana bax, ceyrana, ceyrana, mən başına fırlana, fırlana. Sayın gözəl bir ifanı bizim bağımızda, bu günəşli havada eşidək, eşib bir çay süfrəsi hazırlayaq, buyur gəl ora.
olsa saçının etrini yanamam. Göyde güneş, gözüne görsen odlanamam. Neyinim ahı, yere göğe sığmayan eşkimle seni yere göğe kıskanırım. Gelmesen, yaşı gözlerimin durmadan akacak. Tutmasan, tutup ellerimi özgesi sıkacak. Gözlerim, beni terk ettiğin o uzun yollar gece gündüz bakacak. Denizden soruştum, bir hazinlikle
Ay, teşekkür ederim. Çok sağ olun. Talih bine qədili. Rəvan harada varsa, ona əziz doğma musiqiçi dostları onun yanındadır. Rəvan, doğrudan sənə çox sadiqdir Talih. Artıq neçə ildir iş birliyiniz? Onun ilə yaxınlaşırıq. Çoxdan da sizə qonaq gəlmirəm. Həmişə Rəvan ilə gələndə. Nə vaxt istəyirsən, bizim evin pəncərəsi sənə üzvəcək. Qızların necədir? Qızların, maşallah, böyüyüblər də artıq, hə? Qızlar artıq biri 9-cu sinifdədir, 13-cü sinifdə böyüyüb. Bugün sabah baba olacaqsan, toy olacaq. Mən qocalmıram, köhnələrəm. Deyorsan biz qocamışıq, biz köhnəlmişik, qocamışıq. Amma köhnəlmək deyəndir, Rəvan, bir vaxtlar səni tez-tez efirlərdə görürdük, yeni lirikalar, yeni mahnılar. Elə bir biraz, necə deyim, həqiqətən qocalmışsan, yoxsa necə? Yox, bilirsiniz, oxumağını oxuyuruq, sadəcə olaraq heç kim deyə bilməz ki, mənim bütün mahnılarım sevilir. Kütlənin nəbzini tutmaq çox çətin olur bu aralar. Çox çətin, mən onu deyəcəkdim. Çünki Rəvan o qədər gözəl musiqilər oxuyur. Yəni, keyfiyyətli musiqilər oxuyur. Əslində lazımdır, da? Əslində, yox. Yəni, pul qazanmaq üçün keyfiyyət önəmli olmur. Elə gözəl aranjmanlar elətdirirsən. Bax, bir həftə sonra bir dənə də mahnı oxuyacam. Onun Türkiyədə, məsələn, aranjmanını elə bilər. Fərid Mansa olsun, aranjmanı. Tutarlı olsun, inşallah. Yəni, də baxırsan ki, çox musiqilidir. Yəni, muzikalini deyirik də biz ona, çox musiqalindir. Amma sən də gözəl alınır. Türkiyanın deyəcəyim nəbzini tutmaq demişkən, sosial şəbəkədə tez-tiz görürəm. Uşaqlar Türkiyanın mahnılarını o qədər sevirlər ki, yemək yiyəndə Türkiyanın mahnıları... Ən böyük xoşbəxtçilikdir əslində. Mənim evladım da Türkiyanı sevir, ümumiyyətlə sevir. Çox sağ olun. Hamidimiz. Allah var eləsin. Deyirəm ki, kimi sevirsən, deyir Türkiyanı. Deyirəm, yox, o qocalıb, Rəvan deyirəm. Yox, yox, elə demə, elə demə. Uşaqlar çox sevirlər Türkiyanı. Düşünürəm ki, elə uşaqlarını sevməklə də... O uşaqlar bizim gələcəyimizin... Valideynləri də onunla nəyə idi? Toy eləyəcələr, biz çağıracaq. Bəli. Amma Türkiyanın qınağa da çox çevrilirsən. Amma sən də çox belə deyirik. Tədbirlərində hamı səni görmək istəyir. Həmi qınağa çevriləndə Türkiyanda, amma tələb olunandır. Özünə məxsus oxu janrı var da. Heç kimdən də işi yoxdur, heç kim eşitmir, duymur. Axır vaxtda ümumiyyətcə heç kimə fikir vermirəm. Yəni, istəyir nə danışırlar, danışır, bir təqdirdən başqa. Sən bax, sən haqqında danışıb, deyil, baxmaq istəmirəm. Baxmaq istəmirəm, çünki... Deyir, yorulmuşam, yəni bu söz söhbət mənə lazım deyil. Necə, əvvəldən heç qalma-qala qaçan adam olmamışam. Zaman nəbzin tutub, kim nə istəyir, o janrda oxumaq lazımdır. Valla, əsas odur ki, tələb olunan olasan. Maşallah, oğlunu böyüyüb, hə? Neçə yaş var artıq? 2 yaş yarımdır artıq. Amma çox güclü xanımsan. Dostlarımın sayəsində, ətrafımda olan çox dostlarım var ki, mənə o gücü, o simulu verdilər. Hamısına çox təşəkkür edirəm. Çox çətin günlər yaşadım. Bu günlərdə də çox çətin günlərim oldu. Amma yenə də mənə Türkan, Arzu, Əmzəyəvə heç biri tək qoymadılar. Çox sağ olsunlar. Bu günlərdə də başlayın. Evladım yüngül bir əməliyyat keçirdi. Yəni, yenə də ətrafımda dostlarım var idi. Sevdiyim insanlar var idi. Hər birinə çox təşəkkür edirəm. Yenə də ayaqdayıq, yenə də güclüyük, hər zamanki kimi irəli. Həmişə də belə olun, inşallah. İrəli, həyat davam edir. Türkan, bəlkə elə Rəvanla bir yerdə, Şəbnəm, Rəvan, Türkan, bir halda ki, Talih orada dinləyir, deyir, mən gözləmək istəmirəm. Gözəl canlı ifalarla bəlkə bir davam edək, hə? Ürəyimi sən açsan, dərtlərimi sənə danışsan, Neylərsən mənə görən, neylərsən Ürəyimi sənə açsam, dərtlərimi sənə danışsam Neylərsən mənə görən, neylərsən Yarama məlhəm istəsən, səndən imdan Diləsəm, neylərsən mənə görən, neylərsən Yarama məlhəm istəsən, səndən imdan Diləsəm, neylərsən mənə görən, neylərsən Sənsiz ölərəm desəm, səni sevirəm desəm
Sen eserinem desem neylersen bana gören neylersen. Sevirem desem, sana seninem desem, neylersen bana gören neylersen. Yarama melhem istesem, senden imdat dilesem, neylersen bana gören neylersen. Yarama melhem istesem, senden imdat neylersen bana gören neylersen. Sinemde sevgi eş kokum çıkarıp ata bilmirem. Çekilip göylere yoktur yuhum, geceler yata bilmirem. Sinemde sevgi eş kokum çıkarıp ata bilmirem. Çekilip göylere yoktur yuhum, geceler yata bilmirem. Neymiş sevgi aşk benim, karışıp zehir balı. Geceler yata bilmirem. Neymiş sevgi aşk melem, karışıp zehir balıyla. Ay salıp gözüme şöyle, geceler yata. Geceler yata bilmirem. Geceler yata bilmirem. Geceler yata bilmirem. Geceler yata. Talih oyunlara
yaşımı görmeyeceksen. Tale oyunlara atacak seni, feryadın göylere çakacak senin. Günahım gözünü tutacak senin. Benim göz yaşımı görmeyeceksen. Ay o gülen resmine bakıp ağlasan, üzümü avcuma sıkıp ağlasan, gözüme bir eyneği takıp ağlasam, benim göz yaşımı görmeyeceksen. Ay o gülen resmine bakıp ağlasam, üzümü avcuma sıkıp ağlasam, gözüme bir eyneği takıp ağlasam, benim göz yaşımı görmeyeceksen. Sonsuz azabına düzmek şetindi, eşkin bir deryadı düzmek şetindi. Sonsuz azabına düzmek şetindi, eşkin bir deryadı düzmek şetindi. Sensiz bu dünyada, sensiz bu sensiz bu dünyada, sensiz bu dünyada, sensiz bu dünyada gezmek şetindir. Bacara bilmirem, bacara çalır.
gecelerin pıçıltısında. Karışımda durur sual, gülüm arada kalır mısın? Baş alıp gidir hayal, yüreği susulurlar. Karışımda durur sual, gülüm arada kalır mısın? Tumurcuklar göğerir, elimize bahar gelir. Evim sensiz göğlenir, gülüm arada kalır mısın? I'm
Ay teşekkür ederim. Çok sağ ol. Maşallah. Ürəyiniz dolu diye. Gözəlliyim vallahi. İllərin ürəyidi bu. İllərin ürəyidi. Ama aslında Şəbnəm də lirikaları çok güzel ifa edir. Rəvan da çok güzel ifa edir. Ay bacı da yaşamışlar bizi de bugüne koyup. Bizi böyle okutturanlar utansın ay bacı. Ay Türkan. Aslında ben minnettarım beni böyle okutturanlara. Ay Türkan. O ağ atlı oğlan gelmedi mi? Daha döşeğimiz var, yorganımız var, cehizimiz var. Mən bu kitabı bağlamışam ve elimi üzmüşüm. Vallahi çok isteyenler var ha aile qurmaq. Sadece olarak ben ne biri olur kasetime uygun gelmiyor, biri olur yaşayışımız der yaşayışına uygun gelmiyor, biri olur mesela için fikirleriniz uygun, uygun gelmiyor fikirleri mesela için. Necə bir oğlan olmalıdı Türkan? Formatı dinlə. Sən Türkan xan fəşələ formatınızı deyin. Yumruğunu. Bəlkə. Əziz tamaşaçılar, Türkan indi öz formatların deyəcək. Necə də formatlar deyirəm, deyən. O formatlara uyğun adam yoxdur. Özü qazansın, işləsin. Elə adam qalmayıb da. Mən demirəm, milyon qazansın. Ən əsası hörmət olmalıdır, sevgi mütləq şəkildə olmalıdır. Hə, ona görə mən artıq da o barədə heç nə fikirləşmirəm. Elə işimlə, gücümlə. Hə, bir də görəcəksən 50 yaşım var, hələ heç eləməm. Hə, hələ 50 yaşım var, heç eləməm. Belə olur. Mən belə olur, deyəm. Nə bir də görəsən 50 yaşım var, heç eləməm. 2 dəfə evlənib, maşallah, 3-cü bilmirəm namizəd var, yoxdur, yoxdur. Kim nə deyir, elə sən vermişsin. Əslində, kişi müğənnilərə heç bir problemi olmur. Kişilərə, müğənnidən söhbət kimi ümumiyyəncə, kişilərə də problem olmur. 50 yaşında da gedib, belə deyim ki, 20 yaşında xanımla ailə qura bilərlər. Amma xanımlar çox problem yaşayırlar. Yəni, bunun səhər ailə qurmağı var, uşaq dünyaya gətirməyi var, o uşağın nazını çəkməyi var, ər nazı çək, qaynana, qaynata. Rəvan düz deyir, ayılacaq ki, 50 yaşımız var artıq. Mən Rəvan, mənli olan bir şey deyil. Sən bilsən ki, sən mi danışır? Amma Türkan, belə deyim, sən statuslarından, sən paylaşımlarından... Sevgi adamı deyil, sevgi qadını, sevən qadın. İnsan sevilmək istəyir. Türkan sevir, yoxsa sevgini hələ gözləyir. Yox, sevdiyim falan belə yoxdur, amma elə bir ki, o sevgi ilə yaşıram da, öz beynimdə qururam, quraşdırıram. Sevgi adamıyım, amma yoxdur, nə eləmək olan? Allah nəsib eləsin inşallah. Bu nətər ərə verir, mən dəqbası verməm. Mən dostum da ki, mən bunu ərə verməm. Mənim başımdan keçir, bu mənə bax gördür ərə gəl. İstəmir. Həbək yaparacaqlar, mənə dövbəyəcəklər. Sən mənə nəyəcə qalırsın? Çıxı dövbələr, sən dövbələrlər. Bizdə insanlar bəzən qəribədir. Sual, Rəvan artıq 2 dəfə evlənib, hara gedirsə deyir, nə vaxt evlənirsən? İnsan artıq evlənmək istəmir. Kitab bağlamısan, yoxsa hələ açıqdır kitab? Kitabı itirmişəm, imə. İtirmişəm. Bağlanmışam, itib, yoxdur. Tapmıram ki, açım. Amma Elşad müəllim nə qədər efirlərdən, səhnədən, şən, şux, insan kimi görünsə də, bilirəm ki, özünə məxsus xarakterli insandır. Nə yaxşı evdə Rəvan doğrudan ata, ana, belə təkidlə demirlər ki, ay oğlum, təzdən yenidə... Yazıqlar da deyib yorumlar ya. Nə qədər deməlidir bu adam? Adama bir dəfə deyərlər, iki dəfə deyərlər. Zarafat bir yan yox, həqiqətən elə bir fikrim yoxdur. Amma Elşad müəllim keçən dəfə dedi ki, ehtiyac yoxdur məncə deyək. Sədə sayman betər olmuşsan. Elşad müəllim artıq. Mən elə qonşular Sədə deyiblər. Elşad müəllim artıq ikinci qızını da köçürür, ailə qurdu. Bir il olar Rəvan, səhv etmir. Bir il, nəvə var artıq. İnşallah. Allah şismət edəsin. Rəvan artıq rahat olub da belə deyərdik. Şəbnəm, səndə nə yeniliklər var? Şəbnəm oğlum da biləndir. Mən oğlum yeniliklər var. Ay Şəbnəm, inşallah mən tezliyimlə ailə qurum ki. Onu da kitab bağlanım. O məndən də əslində, mən tərəfdən. Rəvan tərəfdən əmbə. Dəyirəm ki, Şəbnəm, mən istəyirəm ki, tez ailə qurum da. Qızım olsun, sənin oğluna bəs. İnşallah. Rahat deyəcəm, belə qaynana. Nə olur ki, elə qaynanə? Biraz da gecikçin onun oğlu sən qızı baxıca yaparacaq. O da var. Çox gecikçin onun oğlu sən qızı baxıca yaparacaq. Türkan, bir əhval ruhiyyəmizi dəyişmək istəyirik. Sənin o qəşək bir mahnından, lirikadan sonra Türkanın o məzəli, maraqlı mahnılarından birini eşidək. Hə? Hə. Yeah, no.
Nişan üzüğünü götürüp gelsin bura. Ay yüreğim, vay yüreğim, para para. O gideli oldu gönlüm kara kara. Sözlerimi çatırın o yara yara. Nişan üzüğünü götürüp gelsin bura. Bak, ben Ravan'ı ona göre davet ederdim ki nişan üzüğünü götürüp gelsin. Kız artık dile gelip ki. Ha, maşallah. Biz nişanlandık da. Ha. Götürdün de. Götürdün. Bugün nişanlandık. Sen bak böyle özün, hansısa bir hanımı aparıp gidebilirsen ki eve. Artık ben bu hanımdan aile kurmuşam. Yok, toy eləmədən. Yok, benim öyle fikrim olanda apararım. Öyle yoktu ki fikrim. Yani, o riski eləyə bilər. Yani Elşad müəllim yani, çok normal yanaşacak. Normal, ha, normal. Onda xahiş edirəm, buradan çıxanda Türkan'ı apar, denen artık. Getdi bizə. Kız artık dilə gəlir. Elşad müəllim ürəyə gedir, mənim çünkü de mənim çok istəyir ki. Valla varımız üstə var gəlir. Bəli, bəli. Sən bir yandan, mən bir yandan. Sən o yandan, mən bu yandan. İndi onu biz sonunda süfrədə deyəcəyik. Görək, kız yeməyi hazırlaya bilib, yoxsa yox, Rəvan. Mən özüm sənə köməkliyə eləyəcəm. Ehtiyac yoxdur, evdə özüm pişirəcəm yeməyi. Mən dadlı yemək pişirəcəm. Aytəkin yaxşı. Onda sizin qaytar. Kiminiz idi bu? Aytəkin yavaşca qaytar. Bu hardan gəldi düşdü mənə? Mən bir qo... Asad getdi, biyabr oldu. Ay Allah! Əyləşmirik. Süfrəyə getməmişdən öncə qızların bir yerdə bir düeti var. İndi qızların düeti dəbdədir. İnşallah sizin üçün də bu düet düşərli, xeyirli olsun. O düeti təqdim edək, sonra Türkanla Şəbnəmin əl işinə Rəvanla mən qiymət verəcəm. Nazı, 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 gəl az eylə bu nazı. Nazı, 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 gəl az eylə bu nazı. Həyatımın, ömrümün, sən ol baharı yazı. Həyatımın, ömrümün, sən ol baharı yazı. Sen ol baharı yazı. Nasıl nasıl?
nəsə gözəl qoxusu gəlir yeməyi gətir də çıxar da yeməyə xahiş edirəm. Bilmirəm yeməyin iyisidir. Birinci rəvan yesin də. Yoxsa turşun davamlı yesin. Dadına şu baxmalıdır. Bacı. Əl işinə qiymət verməlidir. Özüm də otururam. Qulaq az, rəvan bir üzük vermişdi. Onu da sənin əlindən aldı, qaytardı mənim özümə. Demədi ki, Aytəkin, qoy o üzük qalsın, pulunu mən verərəm. Bilsən niyə, o brilliant alacaq mən ona görə. Rəvan, mən brilliant alacaqdıram axı ona görə. Mən sənə dedim axı, rəvan öz başından heç nə eləmir. Gerek Eşat müəllimdən telefon bağlantısı eləyirdi. Hə, və gəlir. Mən son vaxtlar öz başımla işləyirəm. Aha. Hə, onda yaxşı olur. Çox əmindir özünə. Onda yaxşı olur başını işləyəndə. Hə, baş, öz başımı işləyəndə yaxşı olur. Qoy baxaq görə necə hazırlamısınız. Bayaqdan mətbəxdə, hə, necə hazırlamam. Hə, orada yedim özüm. Qəşəng idi. Həqiqətən çox tatlıdır. Aldatma baxda. Çox tatlıdır. Baxım görüm ay Türkan, sən bilirəm qabiliyyətli qızsan. Tatlıq ya. Gəncəllərin əl işinə söz ola bilmir. Ha, biz de yadıva gələ çəkilişdə. Mən Türkan qədə çəkilişdəydim Gəncədə. O qədər gözəl yeməklər hazırlamışdılar ki. İyisən. Daddı, daddı. Qız narahatdımı zəhərəmiş. Amma sən bilmirəm, Şəbnəm. Biz də Gəncəlikdə. Əl qabiliyyətlə. Şəbnəm də Gəncəlikdə. Biz də Gəncəlikdə. Doğrudan, sən əl qabiliyyətinin şahid deyiləm. İnşallah bir gün mən sizin üçün pişirərəm. Aha, qonaq gələrsən. Sən ev var da səndə, hə? Var, var. Bəs niyə mən qonaq çağırmırsan? Sən bahalı edirlər səni, bacı, məndə... Ay, ay, Allah nəsib eləsin. Qızlar, çox sağ olun. Bugün rəvan təkidir, biz isə çox. Həqiqətən, Türkan xanım, çox sağ olun. Əllərinizə sağlıq, çox gözəl. Sağ olun, çox dostum. Xoş oldu bizim yeni bağda köhnə dostları görmək. Var olun, çox qəşəngdir. Bağ da çox möhtəşəmdir. Dəyərli tamaşaçılar, inanıram ki, bizi izlədiniz. Bağ havasında o isti münasibətlər, gözəl ifaları, gözəl səmimi dost söhbətlərini əlbəttə dinlədiniz. Təşəkkür edirik. Yaxşı ki, varsınız ki, hər həftənin sonu bizi izləyirsiniz. Biz təşəkkür edirik. Sağ olun.